Bu çoxdan gözlədiyimiz həllidici oyundur. Oyunda təhlükəli an, hücumçu tək başına irəlləyir və... Azərkeşlə... Zərb, yenə zərbə! Bu çempionatın ən yaxşı qolu idi. Yenilənmə zamanı gəldi. Solitondan dəyişdirmə kampaniyası. Evinizdən köhnə məhsulu biz götürürük, yenisini ən sərfəli şərtlərlə gətiririk. İşlənmiş televizorunu yaxud kondisionerini dəyişdirənə yenisi 44 manata dək endirimlə və ya 10 aylıq faizsiz kreditlə. Telefon 180. Soliton mağazalar şəbəkəsi.